Hər vaxtınız xeyir, Realdasız. Hazırda Təhsil Nazirliyindəyik. 2019-2023-cü illər üçün Azərbaycan Respublikasında ailə təhsil sisteminin beynəlxalq rəqabətliyin artırılması üzrə dövlət proqramı çərçivəsində Azərbaycan Respublikası vətəndaşlarının nüfuzlu xarici ailə təhsil müəssisələrində doktorantura səviyyəsi üzrə təhsilinin maliyyələşdirilməsi qaydalarının təsdiq edilməsi haqqında bizə ətraflı məlumatı Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdir müavini Tural Əhmədov verəcək. Xoş gördük, Tural müəllim. Xoş gördük. Dövlət başçısının 16 noyabr 2018-ci il tarixli 711 nömrəli sərəncamı ilə təsdiq olmuş 2019-2023-cü illər üzrə ali təhsil sisteminin beynəlxalq rəqabətliliyinin artırılmasına xidmət edən dövlət proqramı çərçivəsində iki önəmli istiqamət yer alır. Onlardan biri yerli ali təhsil müəssisələri ilə xarici ali təhsil müəssisələri arasında ikili dövlət proqramlarının təsis olunması, eyni zamanda ikinci istiqaməti isə Azərbaycan Respublikası vətəndaşlarının doktorantura səviyyəsində təhsili üzrə xarici ölkələrə təqaüd üçün təqaüd verilməsindən ibarətdir. Bununla yanaşı biz qeyd etməliyik ki, 13 noyabr tarixinin Nazirlər Kabineti tərəfindən təsdiq olmuş iki önəmli sənəd məhz Azərbaycan Respublikası vətəndaşlarının doktorantura səviyyəsində xaricdə təhsil almaq üçün seçim qaydalarını və maliyyələşməsini özündə ehtiva edir. Bununla əlaqədar olaraq Təhsil Nazirliyi yaxın günlərdə məhz doktorantura səviyyəsində xaricdə təhsil almaq üçün seçim qaydalarından ibarət olan ictimaiyyətə açıqlayacaq. Onu qeyd edim ki, yeni proqramın özəlliyi ondan ibarətdir ki, yerli ali təhsil müəssisələrinin imkanlarını genişləndirməsi baxımından Azərbaycan Respublikası vətəndaşlarının xaricdə doktorantura səviyyəsində təhsil aldıqdan sonra yerli ali təhsil müəssisələrinə qayıtması və pedaqoji fəaliyyətlərlə məşğul olmasını özündə ehtiva edir. Eyni zamanda proqramın tələblərinə uyğun olaraq Azərbaycan Respublikası vətəndaşları dünyanın məhz top 500 sıralamasında olan və Şanxay və Times-də yer alan universitetlərində təhsil almaq imkanı əldə edəcəkdir. Bəli, çox sağ olun, Tural müəllim. Bəli, bizə xaricdə doktorantura qaydaları üzrə, təsdiqlənən qaydalar üzrə ətraflı məlumatı Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdir müavini Tural Əhmədov verdi. Ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, realı izləməkdə qalın.